Ödəniş kartından istifadə edərək cinayət törədənləri daha ağır cəza gözləyir. Konstitusiya Məhkəməsi bu növ oğurluqların Cinayət Məcəlləsinin 177.2.3-1-ci maddəsi ilə tövsif olunması ilə bağlı qərar qəbul edib. Artıq bankomatlardan ayrı-ayrı şəxslərin hesablarından oğurlanmış pul vəsaitlərinə görə daha ciddi sanksiyalar tətbiq olunacaq və həmin sanksiyalar 3 ildən 7 qədər azadlığa məhrum etməni özündə ehtiva edir. Cinayət Məcəlləsinin bu maddəsindəki elektron məlumat daşıyıcılarından yaxud informasiya texnologiyalarından istifadə etməklə törədilməsi müddəasının hansı hallara şamil olunması ilə bağlı fikir ayrılığı var idi. Elə buna görə də Sumqayıt Apellyasiya Məhkəməsi Konstitusiya Məhkəməsindən həmin maddənin şərhini istəyib. Bununla bağlı keçirilən iclasda verilən yekun qərara əsasən, ödəniş kartında şəxs və onun bank hesabında olan pul vəsaiti barədə məlumat əks olunduğundan bu kart elektron məlumat daşıyıcısı hesab edilməli və ondan istifadə edilməklə törədilən oğurluq Cinayət Məcəlləsinin 177.2.3-1-ci maddəsi ilə tövsif olunmalıdır. Hüquq mühafizə orqanları əvvəllər oğurluq cinayətlərini, yəni özgə əmlakı gizli şəkildə talamanı 177.1-ci maddə ilə tövsif edirdi və bu maddənin sanksiyasında 2 ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulurdu.